Allah batızat. Kulağız. Akacan andola Zeynep'ün andola Zeynep bırak saçlarına göz yaşına merkebinden yüzü yüzden yıkılan kardeşine o susudan sigara ki saçmadı hiç bir yaşına Ağacan, Ağacan gelmeyiptir bu cemaat bu yere öz başına senin eşkünden gelirler evin abad Hüseyin Ola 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 evin abad senin eşkinde gelipler biz kimiz senin eşkinde gelipler evin abad sen bah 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 bunu gözəl məndən al görüm eşkinə axırda sındıracağam sözüm sen yedi hacatimi çox din Ravaşti ruh Derdimiz vardı şaha Hukmi Şafaşti ruh Demirem mehkevumi gata Minaşti ruh Andola Zeynep'e biz kerbubela Seyrek Harda cennet ora benzer evin abad Ağlarım şam o Hazi Ali Keşo orada eleşmesini gördüm. Zanim Hüseyin dalda eleşmesini. Hazi Ali Keşo. Keser sen yazın. O güzel okuyayım. Dalda kalsa görmeyeyim. Ağlarım şam o seher Zeynep'e gel yolda şuva. Bura bak, bura bak. Eş gel. Gemin olsaydı vermişti ben. Benim için güzelim yok diye o şey. Ama bırak. Sana göre bırak. Ağlarım şam o seher Zeynep'e gel yoldaş var, hırdaca gebride yatmış, uza boy kardeş var. Kerbela şoku düşüp, zana kesen, gözyaşı var, bir göreydi. Göreydim sürünüm Ben de dolanlam başıma Saçlarım orada mükerrer evin abad Gel ya böyle sabret Kafır zafır Başıma dolanıp ikisini dokuyayım bundan Kadın bana Ağlatma çok ziyam Hüseyin sözümü yetirem mam sen hamsın. İki ben düşü ben de ağlata ziyam sen. Eşk heyme kura bilmez. Bah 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 bah. Eşk heyme kura bilmez. Deli her din kezde. Hüseyin dostun gavrinde okuyamıyor. O halim. Bu sinide. Eşk heyme kura bilmez Deli her din kezde Bir bu kalpten sürek ister ki getirsin vezde Kimdi ki pey apara Sendeki izu mezde Ademe ehdi melekler sana hatir secde Şimdi ki beyan paran sendeki Ezumet'de Sevgi Zahra Balası
Ademe yettim alaşlar sana katil sende. Ademe kim nezer eyler Ebnabat. Kurbanız olun, kurbanız olun. Şiir mert üstünü tabraş mı ya heşbel badem? Şiir mert üstünü tabraş mı ya heşbel badem? Akberinden keçen meydanda düşer yar adem. Hələ adem, babamız. Hələ adem, keçen bir müftü iki xurma adem. Tək Hüseynin işidir. Mast ola bu səhvadən, hey çəkə bağışına peydər evin abad. Hüseyin! Ha, bu beytə, bu beyti gərək düzür oxuyam, pərdən işin. Qafırcan, gərək bunu düzür oxuyam, az qafır. Rəhlər asla, yaxsı yalıq, eşkinə gedələr edilər inşallah. Bu bəndi gərək o halı oxuyam. Mola gibi, mola gibi, kan mihran ve kanlı ihran ve heyran idi sen heyli melek, oldu hudsa zarata haşra kimi. Hatun taç la kalan bekle ses geldi ki Allah maç dedilen bekse bak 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 dedilen bekse Rabbi celi en şok felek sesledi gövde melekler evin abal Hüseyin O dağ sudan gətirdənə başladı. Evin abad, evin abad Hüseyin. Gönlü istəsə bir də oxuyayım bunu. Sizi yormayayım. Mevla'yı ben, Mevla'yı. Oldu hod zar zarata, heşren kimi, hadsün tek, lakalab beküve, lakalab. Ebel fazla dedi, ebel fazla. Sıhbami, Kabe'de seslen, denen gitmeliyiz. Kurbanımızı biz Kerbela'da keseceğiz. Benim miqatım orada. Bunlar isteyirler, ihram arasında xəncər getirirler. Burada kan tökeler deyirler, Hüseyin kan tökdü yok. Mən Zəhra bağışlayam, biliyəm nə yerəm. Allah-u Ekber. Allah qurbanlarımızı ləbbəkimizdə orada deyəcək. Hazırlar bir eylək ləbbəki orada deyirlər. Allahımıza qismət eləsin inşallah. Oldu hudzacara ta o həşrən kimi hədsün tək ləkə ləbbəkvə səs gəldi ki Allah-u məş dedi ləbbək Ki sen Rabbi Celi, Erşom Felek, sesledi gönde melekler evin aba. Hüseyin! Vay vay vay. İhsan İmam Hüseyin. Doğrudan ihsan. Allahu Ekber. Ben bu beyti nədir sındırım? İcazə verin bir də buzur oxuyayım bundan sındırım sözü. Quran adısını keçəm Yaman dolu Həzrət Səhra. Allahu Ekber.
İnsanları xəlq edəndə Allah mələklərini çox etiraz elədilər. Beynəlxalq pərvərdigar ilahi, bunlar qan tökəndi, Habil-i Qabil-i öldürdü. Bunlar bu insanları pərdələr rədd oldu. Mələşə dəstur verdi. Xəbərdir ya sən ərz edin, mərdə sözüdür. Pərdələr getdi, dedi, baxın, baxın o çıxır yerə. Buna görə xəlq edəm. Dünyanı, makiyanı, mələki, yeri, göyün, hamısı bu şeyin xəlq edəm. Baxın, baxın gör nə yenə, hər nə ilə keçib gör nə qəri, heç demək yaralıyam. Burada deyib, bura bax, eşkələ. Dedilər kimdir belə, ay dedilər kimdir belə, səbdəyə mümtaz eləyir. Dedilər kimdir belə, səbdəyə mümtaz eləyir. Zülcəlala özünü eşbiləndəm saz eləyir. Bu necə yavr əlidir? Bu necə yavr əlidir? Xəncərə də naz eləyir. Sizi andı veriyəm Zəhranın yaralı ürəyinə. Sizi andı veriyəm Zəhranın yaralı ürəyinə. Ufufətinə, məhəbbətinə, naşura günü. Başlarına rəftar eləyim. Sən də bilsən, mən də bilsən, dadına dayanam. Onlar bilə inədir. Onlar bilə yandılar zeynəz. Zülcəlala özünü eşilədəm, sağ ol zeynəz. Ay bu necə yaralıdır. Ay həncərədə naz eləyir. Bura bax. O uca boylu, o uca boylu hanım kimdir ki ecaz eləyir? Ay Allah, o kimdir? O yalanı bildi ki sen. O əli doğranan kimdir pərvərdigar? Uca boylu o hanım kimdir ki ecaz eləyir? Ənzərin, əllərin doğrandı xəncər evin abad. Hüseyin, Hüseyin. Bar ilaha bu qoşulum belə cəfa eluna. İndi ağlıya. Bar ilaha bu qoşulum belə cəfa eluna. Zülmü qalmur ki daxil qovmi dəqa eylir ona. Biri daşlı, biri ləbbək səda. Eylül ona, mənə bax, xırda bir qız oturum yolda dua. Eylül ona, Allah babamı yedir mənə, Allah yanana. Evi da bax. Maracan bura bax, xırda bir qız oturum yolda dua. Eylül ona babasından zilə gözlər, babasından zilə gözlər, evinə bak Hüseyin. Görək Allah mələhlərə nə cavab verək, rozəni çətin yerə gəl, düz məni məcbur ilə düz. Gördülər belə pərvərdi qaldan səs gəlir, var yeri səs gələr. Yeah.